ruhu şad olsun. Qəbri nurla dolsun. Allah qəbri gəlir, rəhmət eləsin. Xoş gəlmişsiniz. Həmişə sizlər gələsiniz. Alqışlayırıq bizim dəyərli qonaqlarımızı. Həm bizim bu gözəl səhnəmizdə əyləşənləri, həm də bəzi qonaqlarımız deyəsən zakulistədir, zakulistə olanları da alqışlayırıq. Və mənə elə gəlir ki, artıq sözə o qədər ehtiyac yoxdur. Artıq ekranda olan şəkildə hamımız bilirik ki, biz bugün nə üçün İncəsənət Gimnaziyasının daim olduğu kimi möhtəşəm zalına toplaşmışıq. Çingiz müəllim, bu zalda kimlərin yaradıcılıq gecələri olmuyor. Bütün, hətta bu il bilirsiniz ki, deməli bizim dahi bəstəkarımız, profesional musiqimizin banisi Üzeyir bəyin 130 illik yubileyiydi. 130 illik yubileyi, Rəşid Behbudovun, dünya şöhrətli ifaçımız, Rəşid Behbudovun 100 illik yubileyiydi. Yəni bütün nə qədər Azərbaycanın dahi bəstəkarları başda Üzeyir Hacıbəyov olmaqla varsa, hamısının bu zalda müxtəlif illərdə həm yaradıcılıq gecələri, həm ümumiyyətlə yubileyləri çox təntənəli surətdə qeyd olunub. Və istərdim bir daha qonaqlarımızın nəzərinə çatdırım ki, bizim İncəsənət Gimnaziyası Çingiz müəllim ümumtəhsil fənləri ilə yanaşır, burada profil fənlərində tədris olunur. Yəqin ki, İncəsənət Gimnaziyası haqqında məlumatı olanlar bu haqqda tam ətraflı məlumata malikdirlər. Burada musiqi, təsviri və tətbiqi sənət, teatr sənəti, xoreografiya şöbəsi və musiqinin bütün janrları burada fəaliyyət göstərir. Yəni təbiidir ki, əgər musiqinin bütün janrlarından, incəsənətin bütün janrlarından söhbət gedirsə, Azərbaycanın incəsənət sahəsində çalışan bütün xadimlərin, bütün incəsənət aləminin görkəmli nümayəndələrinin yubileyləri, bax gördüyünüz, bugün qonaq olduğunuz bu möhtəşəm zalda təntənəli surətdə tədbir yubiley fəaliyyəti keçirilir. Və bu günlərdə də bizim kamera orkestrinin yaranmasının 2 gün bundan öncə Milli Konservatoriyada Fəridə xanım Mövsümovanın rəhbərliyi ilə çox təntənəli surətdə yaradılmasının 20 illik yubileyi qeyd olundu. Gəlin bir daha Fəridə Mövsümovanın rəhbərliyi ilə kamera orkestrimizi alqışlayaq, davamlı dayanışlı olsun və mənim əzizlərim, keçid alırım. Azərbaycanın bəstəkarlıq məktəbinin inkişafında xüsusi xidməti olan bizim qadın bəstəkarlarımızdan önündə gələn gözəl qadın bəstəkarlarımız öz mahnıları ilə qəlbləri, ruhları riqqətə gətirən Elza xanım İbrahimovanın deyərdim ki, istəmirəm Çingiz müəllim bu sözü deyə yaradıcılıq gecəsində toplaşmışam. İstəmirəm onun anım günləri, bilirsiniz ki, fevral ayında olub. Yenə deyirəm, Allah gəlir, eləsin. Biz sanki onun bugün gözəl, yaradıcılıq gününə toplaşmışıq. Onun gözəl mahnılarının səsinə, nəfəsinə toplaşmışıq. Deyərdim ki, musiqi şöbəsinin gözəl bir, təntənəli bir tədbirinə toplaşmışıq. Yəni, bütün qonaqlarımızı və özümüzü uzun, sürəkli alqışlarla alqışlayaq və beləliklə Azərbaycanın görkəmli bəstəkarı Elza İbrahimovanın gözəl yaradıcılıq günü İncəsənət Gimnaziyasının şagirdlərinin təqdimatında. Buyurun, baxa bilərsiniz. Bizim müdiriyyətlərimiz Zəhra xanıma
benim Zəhrə xanım və sizə necə İbrahim babanın gecəsini keçirmək istəyirəm. Zəhrə xanım böyük məmnuniyyət dedi ki, buyurunuz Zəhrə xanım, ha bax, sizsiz keçirəm. Ona görə mən sizə Zəhrə xanım minnətdarlıq edirəm. Çox sağ olun. Zəhrə xanım bizim duyğularımızın, bizim hisslərimizin bəstəkarıdır. Bu tədbirdə hər mahnını hazırlayanda sizə desəm ki, mən ağlayanda hazırlamışam bu tədbirdə. Onun mahnıları inandırım sizi ki, biz qızlarla məşq edəndə qızlar mənə dedilər ki, niyə bu qədər ağır yükün altına girmişsən, dedim. Mən Ezra İbrahimovanın axır günlərdəcə çəkdiyi əziyyəti hiss eləmək istəyirdim və onu hiss elədim. Və hiss elədim ki, axır illərində heç kimin demədiyi bir şey var. Ezra İbrahimova çox depresiyaya düşüb. Çox əziyyət çəkib. Onun yanan laylalar əsəri. Hələ gələcək elə adamlar var ki, Ezra İbrahimovanın opera yazdığını bilmir. Onun küçük operası Şeyh Şamil 200 ilinə sorulmuş operası, Hüseyin Cavidin afət qoyması və yanan laylalar operası. Qarabağ mövzusuna həsr olunan yanan laylalar operası onun ölümünə səbəb olur. Çünki bəzi əsərdə çinomiklar, duyğusu, hissiyatı olmayan vəzifə başçıları onun bu əsərini səhnəyə çıxmağına icazə verməyirlər. 30-dan çox bəstəkar, şair, öz xeyrləsin verir. Cahangir kimi bir bəstəkar onu xalis opera adlandırır. Amma bu operanın üzə çıxmasına icazə verilməyir. Biz bu günləri bunu ürək ağrısıyla xatırlayırıq. Və çox arzu edirik ki, Çingiz müəllimin bir arzusu var. Bu opera ha vaxtsa səhnəyə qoyulsun. Mən çox qayışırım Zəhrə xanımın. Bizə icazə verər ki, biz gələcəkdə bu operanı heç olmasa burada eləyək və sonra da onu nazirliyə çıxardaq, inşallah. Bu bizim arzumuzdur. Bu səhnəyə çıxmağa səbəb isə burada. Mənə ən böyük mükafatı bu günlərin, bu qəzeti, onun qardaşı təqdim elədi. Və mən ona çox minnətdaram ki, gəlin bu qəzetdən onda iki, ya üçüncüsü deyil, onun birini gətirmişsiniz. Onu hiss elədiyiniz üçün bunu sizə hədiyə verir. Və mən sizə çox təşəkkür edirəm. Burada Elza xanım bütünlüklə həyatı, ona verilən bütün mükafatlar burada yazılır. Ona görə sizə təşəkkür edirəm. İndi isə tədbirimizdə başlayırıq. Çox sağ olun. Gəlin. Yeah.
olacaq. Başqa cür ola da bilməz. Öz ruhunu notlara köçürən gözəl bəstəkarın mahnılarını elə bu mənbilər ifa edirlər ki, bu mahnılar çətin və vaxtsam gülürsün. O, akademik bir janrın bəstəkarını, Mesa İbrahim Oba'nın ilk müəllimi, görkəmli bəstəkar Ümbət Hacıyev olur. Daha sonra Mesa İbrahim Oba Qara Qarayevin tələbəsi olur. Qara Qarayevin ən sevimli tələbələrindən biri olan Eyzanı bəstəkar, nadir vergili musiqçi adlandırmışdır. Mesa İbrahim Oba'nın ilk bəstəsi 21 yaşında yazdığı Yalan Ha Deyim mi mahnısıdır. Mahnının sözleri görkemli şair Mehmet Rahim'e mahsustur. Mahnının ilk ifaçıları Gülağa Mehmetov ve Şövket Kelekberova'dır. Sonralar Eza Hanım Karabağ mövzusunda Yanan Laylalar, Hüseyin Cavid'in operası esasında operalar, Şeyh Şahin'in 200 illiğine həsr olunmuş operalar yazır. Onun operasını görkəmli bəstəkar Cahangir Cahangirov Xalis opera adlandırmışdır. Üzeyir Hacıbəyovdan sonra Muğam üstündə yazan ilk qadın bəstəkar Eza İbrahimova oldu. Eza xanım bir müddət sonra mahnı janrına keçir və bir çox şairlərin sözlərinə mahnılar bəstələyir. Mən Məhd Rahim, Rəfiq Zəka, Qədir Qədəbəyli, Bəxtiyar Bahamzadə, Ələvar Kürçaylı, Vahid Əziz və başqa şairlərimiz. O həm də Namazın bəstəkarındır. Onun bu sirinizə tango və vals ritmini gətirməyə də bir yeniliyidir. Eza İbrahim Oba'nın onlarla mahnıları tango və vals üzərindən bəstələmişdir. Azərbaycanın bütün karifey sənətkarları Eza İbrahim Oba'nın mahnılarını ifa edirlər. Rəşid Beybudov, Şövkət Ələkbərova, Flora Kərimova, Akif İslamzadə, İlhamə Quliyeva və digər karifey sənətkarlarımız. Eza İbrahim Oba bir çox tamaşaların musiqilərini də bəstələyibdir. Uşaqlıqdan sevə-sevə baxdığımız Səni Axtarıram tamaşasının da musiqisi Eza İbrahim Oba'ya məxsusdur. Görkəmli şair Bəxtiyar Bahamzadə Eza İbrahim Oba'ya bir dəfə demişdi ki, sən mənim şeirlərimi məndən daha çox istəyirsən. Və sonralar şair bəstəkarı belə qiymətləndirmişdi. Eza gözlə görünən dünyanın deyil, gözlə görünə bilməyən, içərindən bizi duyğulandıran hisslərin, həyəcanların bir sözlə iş dünyamızın rəssamıdır. İndi isə Eza İbrahim Oba'nın 21 yaşında yazdığı Yalan Ha Deyim mahnısını dinləyək. Dedi keçməmisən sən andanına Dedim Eşkin bana Keçməsən sən andanına
dedi doğrudur, yalanlar değil.
görürüz. Bir yollarda selametimiz süzülürüz. Bir güler düğünemiz gözümüz. Yanağında çiçekleri yarattım, çemenleri saçım diftaradım. Ama yüzüne dedim budur sabahım. Gel bağışla nedir benim günahım.
Thank you.
Teşekkür ederim.
Təzədən gələrdim sevmək üçün həyata. Gün olar, gündüz olar, şəfəq geyər düz dünya. Bir dünyama doluşar, sevinç dolu yüz dünya. Gecə olsa, gecə olsa ay çıxar, qaranlıqlar çəkilər. Belki de
gözlərin, sənin gözlərin. Bir gün ulduz kimi onlar yanardı, gözlərin gözündən işıq alardı. Donar, donar başqasına baxılarım. O gözlər, o gözlər indi. Onlar gözler bana sarar,
derdime dolu bir yüreğim torpağına aşayarım ey vatan. Beşlerim çetirledim, üç içimde getirdim ey vatan. Ey vatan, çemenine donan şehirler dallardan esermekte Rubiyat Hanım. Merdan'a
Qarşıdan siz də bura gəldim. Bu uşaqlarla biz günlərlə bu tədbiri hazırladıq. Çox sevə-sevə, çox ürəklə. Və çox təşəkkür edirəm ki, siz gəldiniz. Və indi isə mən xahiş edirəm ki, Elza xanıma, biz onun sənəti qarşısında baş əyirik. Mən çox istəyərəm ki, gələcək nəsillər Elza İbrahimanı heç çox unutmasınlar. Onu unutmaq mümkün deyil, çünki onun elə mahnıları var ki, elə şirəli mahnılardır ki, onlar əsrlərlə yaşayacaq. Çünki Elza kimi bəstəkar, Elza xanım kimi bəstəkarlar əsrlə təkdək gəlir. Mən xahiş edirəm, hamımız onu alqışlayan Elza xanım. Çox dediyimiz, sevdiyimiz bu həllər var. Reyxan Şirinov, Rəngiz xanım Musəvi, Ləvəris Rəmbədoğlu və onun Elza xanımın kəndi bir qardaşı var. Çox böyük insandı onun qardaşı. Axıncı günə kimi Elza xanımın yanında olan Çingiz Rəmbədoğlu. Mən istəyir birinci sizə bura dəvət edeyim, sonra bu həllərə. Olar, olar. Çingiz xanım axıda danışdıq. İndi isə biz bu həllərimizə söz veririk. Əvvəlcə Elaris Məmmədoğlu sizə Elza xanımın gözəl bir mahnısını təqdim edəcək, sonra digər qonaqlar. Çox sağ olun. Gelse bir gün demeli.
Güzel bestekar olduğumu hamı kimi ben de görürdüm. Daxilən rəğbətim güclüdür, hörmətim güclüdür. Allah'a şükür edirəm ki bu cavanlara, uşaqlara bu səhnədə ben de ürəyim istədiyi bir mahnı oxumaq istəyirəm və haradasa yadımda qalar inşallah ki o böyük bəstəkarın gecəsində mən də iştirak eləmişəm. Elza xanımı alqışlayaq, xahiş edirəm.
çok teşekkür ederim. Bütün mertlerine ve size teşekkür ederim. Sağ olun. Well,